haqıq fransaya erməni cəmiyyətində inamın artması əslində erməni e, xüslatının mahiyyətini ərarə gəlir. Bu xalq, bu millət nağıllara inanan millətdir. Yəni fransa nəyin edir? Təbliğat eləyir. Yəni bir, bir söz demək, bir bəyanat vermək gəlib Ermənistan üçün vurışmaq demək deyil. Yəni nə fransa bura ordusunu gətirə bilər, nə hər hansı bir şəkildə bu hadisələrə hər hansı bir müdaxilə etmək imkanım yoxdur. Sizə xoşun gəyir niyə müraciət edirəm? Bax, mən çox Amma yox, baxın, ermənilər nə edir? Bütün 30 illər ərzində nə ediblər ermənilər? Yalnız dünyanın bütün ölçülərində birçı tanınmış şəxsləri çıxarddılar fərəd, dilər Qarabağ ermənilərə verilməliydi və sair. Ya yani, bunlar təbliğatdan, təbliğatı qururlar e, və özləri də bilirlər ki, bu təbliğatdır. Amma sonra özləri inanırlar ona birinci növbədə. Hələ təbliğat niyə qurulur? digərlərini inandırmaq üçün. Dünyada heç kim ermənlərə inanmır, amma özləri o qədər inanır ki, sonra onları əksinə inandırmaq çətin olur. Onların elə həyatı da, siyasəti də, ictimai həyatı da elə budur. Bu elə bayaqcı sarahat məsələsində. O çanta da yaşayan adamlar bilirlər ki, bu onların kəndi deyil. Ama yenə də şəhadərlər ki ə, bu, bizim kandımızı Azərbaycanın əskəri gəlib durub bizim kəndin yanında və bilir ki abı burada bir 30 il qabaq Azərbaycanlı yaşayırdı, o gəlib onun evində yaşayır. Yəni bu millətin ona görə orada hər hansı bir sorğu keçirmək və oradan çıxan nəticəyə görə hər hansı bir addım atmaq bizim şəraitdə düz olmazdı. Biz Ermənistan'a və Ermənlilərə qarşı siyasətimizi quran da 250 illik tariximizə əsaslanıb qurmalıyıq. 200 il ərzində biz onları tanıdıq, necə tanıdıq və ondan çıxış edərək artıq həm qonşuluq siyasətimizə, həm gələcək kommunikasiyalar açıldığı halda gələcək iqtisadi fəaliyyətimizi yalnız onları tanıdığımız xüsusiyyətlər əsasında qurmalıyıq. Bütün beynəlxalq təşkilatlarda indi də hələ də davam də edirlər, amma başa düşünün acı bunun faydası yoxdur, bəyanı yoxdur. Yəni konkret iş nə ola bilərdi? Savaş idi, müharibə idi. Orda udmaq. Sən bunu da bilməmisənsə, 100 dənə deputat Fransa'da çıxsın istənilən bir ya, şey deyə. Ya Avropa Parlamentinin adına deyil, qəbul edə bilər. Ya da, da, da ister, bu istə arz konqresində bu heç nəyi dəyişə bilməz.